Hər bir riyaziyyat müəllimi, riyaziyyat öyrənmək üçün şagird bu kitabı əldə etdikdə, vərəqlədiyi an başa düşəcək ki, ona öyrənmək üçün lazım olan ən mükəmməl vəsait budur. Mən 13 ildir Dəyanət Liseyinin, Türkiyə Dəyanət Vəqfi Başı Türk Liseyinin riyaziyyat müəllimi kimi işləyirəm. Ümumilikdə riyaziyyatın tədrisində şagirdləri zəif, orta, güclü hissələrə bölərək, biz nəzərə almışıq ki, o kitabda məsələn, zəif şagirdlər 10-cu səhifədən başlasınlar. 10-cu, 20-ci, 50-ci səhifələri məsəl üçün normal işləyə bilən şagirdlər artıq o mövzuları keçib nisbətən irəli mövzuları işləyə bilərlər. Mövzuları və sinifi bu şəkildə böldükdən sonra şagirdlərin dərsi aparılması rahat olur. Nəticələrə gəldikdə isə mənim bu liseyin nəticələrin ümumi statistik olaraq paylaşılıbdır. Fərdi hazırlıq qrupundakı məşğələlərdə deyim ki, 4 qrup olurdu orada məndə. O 4 qrupdan ümumilikdə bu il 32 nəfər buraxış imtahanında 100% nəticə göstərib. 23-24 nəfər də bir sualla səhv edib, 96-100 arası bal yığıb. Ümumi nəticə belədir. Və yəni, o çox güclü uşaqlar üçün də bu kitabda kifayət qədər materiallar var idi. Kitabın əhəmiyyəti ondan ibarətdir ki, fərqliyi bundan ibarətdir ki, kitab çox asandan mürəkkəbə doğru inkişaf elətdirilir. Hər şey vətən üçün yaz, öyrən, anla inkişaf etdir. Bu fəlsəfə üzərində yazılmış bu kitab deyir ki, riyaziyyatı öyrənməkdə çətinlik çəkən uşaqlar üçün əvvəlcə ən sadə hesablama qaydalarını öyrədirsiniz. Sonra onun üzərinə, ondan istifadə edərək, kəsirlərin ixtisarı, kəsirlər üzərində əməllər, adi, ən sadə xətti tənihlər və tam ədədlər üzərində əməlləri öyrətsəniz, görəcəksiniz ki, uşaqlar artıq sizə sual verir, müəllim, bu niyə belədir, o hardan alındı və uşaqlar görəcəksiniz, anlamağa çalışırlar. Və əgər bu dediyimiz mövzuları uşaqlar anladısa, demək, riyaziyyata onlar giriş verdilər və inkişaf etməyə çalışacaqlar və siz onun şahidi olacaqsınız və zamanla görəcəksiniz ki, bu uşaqlardan hətta yüksək nəticə almışsınız. Dəfələrlə biz belə şagirdlərdən yüksək nəticə almışıq, hətta vurma cədvəlini bilməyən şagirdlərdən yüksək nəticə almışıq. Bu kitabın əsas məqsədi öyrədicilikdir, riyaziyyatı öyrətmək. Bu kitab öyrədici axarlığına görə bənzəri olmayan mükəmməl bir vəsaitdir. Əvvəlcə öyrədir, sonra inkişaf etdirir və ən sonda yoxlayır. Bu kitabdan, riyaziyyatdan anlayışı olmayan şagirdlərdən başlayaraq, ta yüksək nəticə göstərən şagirdlərə qədər hər bir şagird istifadə edə bilər. Hər hissənin sonunda 25 sınav imtahanı var ki, demin təşkil etdiyi buraxış imtahan modelinə uyğun şagirdlər həmin buraxış imtahanlarının yoxlama üçün də yaza bilir. Vəsait bölünür 3 hissəyə. Demək, çalışmalar verilib öyrətmək üçün. İkincisi, o öyrəndiyin o baza biliklər deyirik biz. Məsələn, şagird riyaziyyatı öyrənmək üçün bilməsi gərəkən olan müəyyən qayda qanunlar var. Onları mütləq bilməlidir. Onları öyrənəndən sonra onları yoxlamaq üçün açıq testlər var. O açıq testlərdən uşaqları yoxlayırsınız. Sonra da demək, qapalı testlər. Riyaziyyatın öyrədiciliyin baxımından, axarlılıq baxımından bəzi mövzularda yer dəyişmələr eləyərək o konspektləri, misalları belə deyək də ardıcıl düzlük kitab formatına artıq 5 ildir. 2019-cu ildən bu yana bu kitab üzərində işləyirik. Əsas məqsəd nə idi ki, bu riyaziyyatın tədrisində şagirdləri riyaziyyata həvəsləndirmək, riyaziyyata həvəs yaratmaq, sevgi yaratmaq, qorxunu üstələmək idi.